Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talubov istifa verib. O, bu gün Ali Məclisinin iclasında istifa verdiyini açıqlayib. Qeyd edək ki, Vasif Talubov 14 yanvar 1960-cı ildə Şərir rayonunun Aşağı Aralıq kəndindən anadan olub. 1981-ci ildə Naxçıvan Dövlət Pedaqoji İnstitutunun Tarix Filologiya Fakültəsini və 1998-ci ildə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsini bitirib. 16 dekabr 1995-ci ildən Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri seçilib